Salam, hər vaxtınız xeyir olsun. Hörmətli kanal izləcilərimiz, bu gün Masazır qəsəbəsində əsas prospekt yolun yaxınlığında 3 sot torpaq sahəsində tikilmiş, yeni təmirdən çıxmış həyətimizi təqdim edirik. Hörmətli izləcilər, gördüyünüz kimi evin həyəti tam ət daşla özlənilibdir. Evimiz 8 daş kürsüdə monolit beton üzərində tikilib. Evin xarici görünüşüdür. Evimiz 5 otaqdan ibarətdir. Evin həyətinə giriş darvazasıdır. Ətrafı tam olaraq yaşayış massividir, qazı, suyu, işığı, kanalizasiyası qoşulubdur. Sənədi copçalda tam mülkiyyətdir, dəyərliz zəcirlər. Evin zirvəmisinə giriş qapısıdır bu. Dörd bir tərəfinə rahat şəkildə keçmək mümkündür. Burda dekorativ ağaclar üçün yer nəzərdə tutulub. Həyətində əlavə bulaq üçün kanalizasiya və su xətti çəkilibdi. Burda qombi aparatının yeri nəzərdə tutulub. Yenə də evin digər bir yan tərəfinizi təqdim edirik. Evimiz 3 sot torpaqda tikilibdi. Tam olaraq qoşa daşla tikilib. 5 otaqdan ibarətdir. Dəyərli zəzcərlər, biz indi keçiriyəvin daxili ilə tanış olaq. Buyub izləyə bilərsiniz. Gördüyünüz kimi evin giriş pilləkanı ağlaydaşla üzrənilib. Hörmətli zəzcərlər, evin giriş dəhlizindəyik. Gördüyünüz kimi dəhlizin tavanıdır bu. Dəhlizimiz istiponla yığılıbdır. Dəhlizin girişindən solda Geniş, şıxlı belə bir qonaq otağımız var. Evin qiyməti videomuzun aşağısında göstəriləcək. Evin qiymətinə bağlı yenə də telefonla vuralmısınız, biz qeyd edəcəyik. İstəsəz əlaqə saxıya bilərsiniz. Burda tv standı üçün yer nəzarət altında tutulub. Qonaq otağımızın tavanıdır bu. Evimiz işıqlıdır, hər bir otağa günəş şüası tam rahatlıqla düşür, heç bir maneə otaqların qarşısını kəsmir. Hörmətli izləyicilər, videomuzu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, hər bir yeni videolarımızı izləyə biləsiniz. Burda isə mətbəximizdir. Geniş birə bir mətbəxi var. Mətbəxin tavanıdır bu. Evin kommu xətti çəkilibdir. 1-ci mərtəbəmizdə qonaq otağı, mətbəx, hamam otağı və bir yataq otağı yerləşir. Bu isə bizim 1-ci mərtəbədə yerləşən yataq otağımızdır. Hörmətli izləyicilər, burada isə hamam otağıdır. Hamam otağımız istipolla yığılıb. Hamam otağının bu hissəsində tualet və maşın üçün yer nəzərdə tutulub. Hamam otağının tavanıdır bu. İndi çıxaq ikinci mərtəbəyə otaqlarla tanış olaq. Gördüyünüz kimi, piləkanın mərmər daşları üzləndir. 2-ci mərtəbənin piləkan qafəsinin tavanıdır bu. 2-ci mərtəbəmizdə 3 yataqlı otaq yerləşir. İlçənzə. Hamam otağından başlayaq. 2-ci mərtəbədə belə bir geniş hamam otağı var. Hamam otağının tavanı da bu. Hörmətli izləyicilər, burada tuş kabinanın yeri nəzərdə tutulubdur. Görürsünüz kimi, hamam otağının yeridir. sevgi üçün şukasının yeridir. Maydanın yeridir bura. Geniş və rəhhamı var. Hamam istilənməyə bilər. Burda isə ikinci mərtəbədə yerləşən bir yataq otağımızdır. Ətrafı yaşayış məhəlləsidir. Məktəb, bağça, ticarət mərkəzi evin yaxınlığındadır. Maşrutlar evin lap yaxınlığından keçir. Dəyərliz izləyicilər, burada isə ikinci mərtəbədə yerləşən ikinci bir yataq otağımızdır. Gördüyünüz kimi, divarda tv istəyin yerinə nazarla tutub Bu da isə üçüncü bir yataq otağımızdır. Otaqlar da geniş və işıqlıdır. Evin qiymətində də real alıcıya xüsusi endirim olacaq. əhmisdən isə balkon çıxış qapısı budur. Hörmətli izləyicilər, gördüyünüz kimi belə bir geniş balkonu var. Evin həyətan sahəsidir. Videomuzu bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, hər bir yeni videolarımızı görə biləsiniz. Telefon nömrəmizi xatırladaq: 070 560 48 40. Bəhram Əmlak Agentliyi. İzlədiyiniz üçün təşəkkür edirik.